Gəladə Hallar Nazirliyindəki xidmət otağında intim videolar çəkən polkovnik Zaur Mirzeyevin daha bir cinayət əməli üzə çıxıb. Oxu24.com Qafqazın foyə istinadından xəbər verir ki, o, xidmət rəisi Füzuli Əsədovla qohumluq münasibətlərindən istifadə edərək biləsuvar sakini Murad Qəfərzadəyə Dövlət Yanğından Mühafizə Xidmətinin biləsuvar rayon şöbəsində işə qəbul etdirəcəyinə dair vəd verib. İş yoldaşı Nəsirova vasitəsilə 2019-cu ilin ortalarında Muradın atası Şəhəddin Qəfərovdan 1000000 manat pul alıb. O, xidmət rəisinin qərarına təsir etmək imkanlarından istifadə etməklə Murad Qəfərzadəni bu vəzifəyə təyin etdirə biləcəyini deyib. Fövqəladə hallar Nazirliyindəki xidmət otağında intim videolar çəkən polkovnik Zaur Mirzayevin daha bir cinayət əməli üzə çıxıb. Oxu 24.com Qafqazın foyası istinadən xəbər verir ki, o oh, Xidmət rəisi Füzuli Əsədovla qohumluq münasibətlərindən istifadə edərək Biləsuvar sakini Murad Qəfərzadəyə Dövlət Yanğından Mühafizə Xidmətinin Biləsuvar rayon şöbəsində işə qəbul etdirəcəyinə dair vəd verib. İş yoldaşı Nəsirova vasitəsilə 2019-cu ilin ortalarında Muradın atası Şəhəddin Qəfərovdan 10000 manat pul alıb. O, xidmət rəisinin qərarına təsir etmək imkanlarından istifadə etməklə Murad Qəfərzadəni bu vəzifəyə təyin etdirə biləcəyini deyib. Poemələ görə, polkovnikin ittiham olunduğu maddələr arasında Cinayət Məcəlləsinin 312.1. Birinci vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərmə nüfuz alverin maddəsi də əlavə olunub. Onun işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılır. Qeyd edək ki, Zaur Mirzayevun Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi Füzuli Əsədovun əmisi qızı ilə evlidir. Əsədov isə keçmiş kənd təsərrüfatı naziri Heydər Əsədovun qardaşıdır.